Ötən gün qərb bölgəsinə yağan güclü yağış və dolu böyük fəsadlar yaradıb. Kənd təsərrüfatına ciddi ziyan dəyib. Daha çox ziyan isə Gədəbəyin Moruqlu kəndində qeyd alınıb. Baku TV-nin əməkdaşı həmin kənddə olub, sakinlərlə görüşüb. Birdən bir qafıl uşaq qorxdu, çığırışdı, sel gəldi, uçdu hər yerin, bütün dağıldı. Unumuz, dənimiz, öyümüz, tolamız, hər yeri su bastı, qartonumuzu bütün yüd apardı. Ödənişdə uşaq oxuduram, töyük, cücən, hamısı batdı, getdi. Kənd nümayəndəsi gəldi, baxdı. Möhkəm dolu yağdı birinci, dolu bütün məhv elədi. Sonra dalına sellaf geldi, bərk sellaf yağdı, sellaf geldi, bütün düşdü buradan bəri. Elə bir təsarifatı, haradasa 30-40 sot kartof əkmişəm. Onu bütün güdü apardı, agarotumuzu, pomidor, xiyar, nə bilim, lobya, əhkələm əkmişdim. Məhv elədi, güdü hamısını apardı, sonra tövləmizə doldu. Orada töyük cücəni, bütün su bastı, məhv elədi. Sonra çöl sahəmizdə kartof əkmişəm, taxıl əkmişəm, 50 sot taxıl əkmişdim, bir 30 sot kartof əkmişdim. Onu da bütün yudu apardı, dolu döydü, bütün məhv elədi. Demək olar ki, heç bir şey qalmayıb. Sonra mən kənd sovetinə xəbər verdim. Kənd soveti tez gəldi, özü bizə baxış keçirdi. O da rayona məlumat verdi, rayondan adam gəldi, baxdı hamısına. Keçən il quraq apardı, bir il dolu apardı, sellaf apardı. Dolanışıq demək olar ki, kəsilir. Bizə yardım eləsinlər. Kartof sahəmə çox ziyan deyib, haradasa 70%. Onu inəyimiz selə parıb. Cəmaat gəlib gedən gibi oldu, bax bizə görürsən da nətər ziyan vurduğunu. Heç görə də mümkün deyil texnikası burada nəsə bir iş tutmaq. Ümumi yoldu, mal örüşünə gedəndi, gələndi, haradasa bir 5-6 dəfə qonşuya evə gedən yoldu. Məsələ ilə bağlı rəsmi qurumlara üz tutduq, kənd icra nümayəndəsi ilə görüşdük. Və Moruq kəndində demək olar ki, çox güclü ziyanlar dəyib. Yollar gedib, təsərrüfatlar məhv olub, biri ev uçub, biri evin yardımçı deyilir, naməsinin patologunla törəsində su dolub, biri evin məsələn naməsinin tamamilə yox vəziyyətə çatdırıb. Və gördüyünüz kimi, bax bu Moruq kəndində də bu yollarımız, izlərimiz, yəni gediş-gəliş, çay keçidləri tamamilə sıradan çıxmışdı. Rayon idarə və təşkilat rəhbərlərinin hamısı cəlb olundu və güclü texnikalar cəlb olundu. Bəzi fəsadlar aradan qaldırıldı. İki evə qaz xətti aparmışdıq. Vaxt itirmədən evlərə qaz verildi, gediş-gəliş yolları açıldı. Kəndin rayona gediş-gəliş yolu kəsilmişdi. Moruq kəndində 220 təsərrüfat var, 159 evdən. Demək olar ki, 80% məhv olub. Ən çox 16 evi tamamilə məhv edib həyatın sahəsini. 40 hektar qartof sahəsi, 20 hektar taxı sahəsi, 11 hektar lovya. Lovya bitki tamamilə məhv olub. İşlər davam edir. Yenə texnikalar işləyir. Yağan güclü yağış dolu qarışığı rayonun 3 kəndində müəyyən fəsadlar yaratmışdır. Bir nəfər də sakinimizi heyvan növbəsindən gələn vaxtı selə düşmüş və vəfat etmişdir. Belə ki, deməli 90 hektar kartof sahəsinə zərər dəymiş, sonra 40 hektar taxıl sahəsinə zərər dəymiş. Əsasən bu kəndlər Nərman kənd, deməli Moruqlu, bir də samanlıq kəndləridir. Sonra bir də yollarda su keçilərində müəyyən problemlər yaratmış. Dünən və bugün də artıq orada yaranmış fəsadlarla bağlı, aparılmış tədbirlərlə bağlı işlər görülür və demək olar ki, fəsadlar aradan qaldırılmış və bugün də tamamlanma işləri gedir. Bildirildi ki, kənd sakinlərinə və təsərrüfatlara dəyən zərərlərlə bağlı araşdırmalar aparılır.